Salam əziz şagirdlər, mən Leyla Zaydova, 11-ci sinif güvən test toplusundan çevrə mövzusunun izahına baxaq. Birinci sualdan başlayırıq. Demək, o çevrə mərkəzi əvvəlcə şəkli çəkirik. A, B, C. Bizə onun mərkəz olduğunu göstərir. Deyir ki, BAC 40 dərəcədir. Yəni, bu bucağı 40 dərəcə verib. Alfanı soruşur. Bilirsiniz ki, baxırıq ki, 40 dərəcə hansı göğsə söykənib. Baxın, bu göğsə söykənib. Yaşı rəngdə rənglədiyi göğs nədir bu arada? Çevirən hər hansı hissəsində göğs deyilir. Bura 40 dərəcə isə bu daxilə çəkilmiş bucaqdır. Həmin göğsə söykənən mərkəzi bucağımız nədir? Alfamız isə daxili bucağın iki qatıdır. Yəni 40 dərəcə vurusunun ki, bərabərdir 80 dərəcə. Oldu bura nə? 80 dərəcə. Doğru cavabım A variantıdır. İkinci sual. O çevrənin mərkəzi isə şəkli əsasən AMC göğsünü tapın. AMC göğsü ilə nədir? Mərkəzi bucağı göstərmiş olur. Yəni AMC göğsü bərabərdir 30 dərəcə olmuş olur. Doğru cavab B variantı. Üçüncü sual. Deyir ki, AC 90 dərəcədir. AC-ni hara verib? Baxın, bura. Yəni, bu göğsə uyğun olan bucağı göstərir ki, 90 dərəcədir. Məndən isə nə soruşur? ABC-ni. Yəni, məndən daxili bucağı soruşur. Onda bu 90 dərəcə biləm ki, nədir? Mərkəzi bucağını göstərir. Bura o mərkəzi deyə bura. Onda daxil bucaq nə olacaq? 90 dərəcənin yarısı olmuş olacaq. Yəni 45 dərəcə. Doğru cavabım D variantı. 4-cü sual. 60 dərəcə mərkəzi bucağa uyğun daxilə çəkilmiş bucağı tapın. Mərkəzi bucaq əgər 60 dərəcədirsə, onda daxili bucaq onun yarısı olacaq. Yəni 30 dərəcə. Yəni ümumiyyətlə izah edeyim ki, mərkəzi bucaq nədir? Bu olsun, o mərkəz. Yəni bu göğsü göstərən nədir? Hal-hazırda bu mərkəzi bucaqdır. Bəs bu göğsə söykənən bir də daxili bucaq çəkə bilərik. Deyirik ki, daxili bucaq isə bu mərkəzi bucağın yarısına bərabərdir. 5-ci sual. O mərkəzi çevir üçün A bucağın, A bucağı yox, alfa bucağı demək istəyib. Alfa bucağını tapın. Təbii ki, alfa bucağımız nədir? 90 dərəcədir. Diametre sökəndiyinə görə nə olacaq? 90 dərəcə olmuş olacaq. Niyəsini də göstərim. Niyə 90 dərəcə olur? Gəlin deyək ki, bu 90, bu düz bucaqlı üst bucaq olmalıdır. Amma niyə elə olduğunu deyək. Bura 180 dərəcədir. Bu nədir? Mərkəzi bucağımdır. Mərkəzi bucağımdırsa, eyni göğsə sökənən daxili bucağım nə olmuş olur? 90 dərəcə olmuş olur. Yəni 180 dərəcə yarısı olmuş olur. Doğru cavabım B variantı. 6-cı sual. O mərkəzli BDC, yəni mərkəzi bucağını göstərir ki, 70 dərəcədir. Məndən alfanı soruşur. Elə alfanın özü də nə olar? 70 dərəcə olar. Doğru cavabım A variantı. 7-ci sual. Bucaq B 70 dərəcə olarsa X-i tapın. Baxın, siz burada əsas nəyə fikir verəcəksiniz? Hansı göğsə sökəndiyinə? Baxıram ki, bu 70 dərəcə, bu qırmızı rəngdə rənglədiyim göğsə sökəlib. İndi digər bucağımı çəkirəm. Baxıram ki, bu bucağım da X görülən bucaqdır, yəni bunlar daxili bucaqlardır. Bunu da, yəni həmin göğsə sökəlib. Demək, həmin göğsə sökəlibsə, onda X-im da nə olar? 70 dərəcə olar. Çünki bunlar daxili bucaqlardır. Əgər mən buradan belə də çəkmiş olsam, bu da 70 olar. Yenə çəksəm, həmin göğsə sökənən yenə 70 dərəcə olar. Daxili bucaqlardırsa, təbii ki də. Doğru cavab B variantı. 8-ci sual. Siz diqqət yetirməlisiniz ki, o bucaq daxili bucaqdır, yoxsa mərkəzi bucaqdır və hansı göğsə sökənib. Bura 30 dərəcədir. Bura 70 dərəcədir. Məndən bu X-i soruşur.
Əvvəlcə baxıram ki, bu 30 dərəcə göstərən bucağı hansı qövsə sökəm? Yaşıl rəngdə rənglədim. Baxıram ki, başqa hansı bucaq var bu qövsə sökənən? Baxın bura. Onda burada 30 dərəcə düzdür mü? İndi məndən ikisi soruşur. İndi baxıram, başqa rənglə göstərim, qırmızı rənglə göstərim. Bu üç bucağa diqqət yetirək. Burada görürəm ki, iki daxili bucağın cəmi, yəni x-dən 30 dərəcənin cəmi içərisində yerləşən bucaqlar daxili bucaqlar deyilir. Ona qonşu olmayan xarici bucağı bərabərdir, yəni 70 dərəcə. X də bərabər nəyə? 40 dərəcə. X-i soruşurdu bizdən, doğru cavabın B variantı. Dokuzuncu sual. Buranı 5, buranı 12 verib. Bayaqlarda dedik ki, əgər diametrə söykəmsə bura nə olacaq? Daxili bucağım olacaq 90 dərəcə. Pifaqor teoremini tətbiq edirik. Biz diametri tapa bilərik. Diametrin də yarısı radiusa bərabərdir. 5, 12 isə Pifaqor teoreminə görə bura neçə olacaq? 13 olacaq. Bəs 13-ün yarısı nədir? 13 böl 2 bərabərdir. 6,5. Doğru cavabım D variantı. 10 mərkəzli demək B, C, A. Buranı 8, buranı 6 verib. Yenə də diametrə söykəndiyinə görə bura 90 dərəcə olur. Və 90 dərəcəsi hətta bu 90 dərəcəni yazmazlar işarə olaraq, yəni belə göstərirlər. Yəni bu işarə kimi. 8, 6-dırsa onda bura olacaq 10. Radius istəyir. R bərabərdir. 10 bölü 2 bərabərdir 5-ə. Doğru cavabım C variantı. 11 nömrəli tapşırıq. Bura 60 dərəcədir. A, O, B bucağını 60 dərəcə verib. Məndən soruşur O, A. 6, yox, 6-nı bunu verib. A, B-ni məndən soruşur. İndi diqqətlə baxaq. Bura 60 dərəcə səbəb bunlar radius olduğundan A, B. Burada O, B-miz də radiusdur. O, A-mız da radiusdur. Demək, burada həmişə bərabər yanlı üç bucaq yaranır. Bəs bərabər tərəfli üç bucaq nədir? Bərabər tərəfli üç bucaq, bərabər yanlı üç bucağın xüsusi halıdır. Yəni, məsəl üçün, burada aşağıda göstərim ki, bərabər yanlı üç bucaq yan tərəflərə bərabər olan üç bucağa deyilir. Əgər bunun təpə bucağı 60 dərəcə olarsa, onda oturacağa bitişik bucaqlar bərabər olduğundan 180 dərəcədən 60-ı çıxardım 120 dərəcə və 2-yə böldükdə 60-60. Bucaqlar və bərabər olduğundan demək tərəflər də bərabərdir və nədir? Bu düzgün fiqurdur, bərabər tərəfi yaranmış olur. Onda bura 60-dırsa bu da 60-dır, bu da 60-dır. Yəni bu bərabər tərəfli üç bucaq olduğundan AB nə olmuş olar? 6 olmuş olar. Doğru cavabım D variantı. 12 nömrəli tapşırıqda. Demək, B, A, O 20 dərəcədir. A, M, C bərabərdir sual. Yəni, bu qövs nədirsə, onsuz da bu bucaq da həmin yəni neçə dərəcəsə bu da ona bərabərdir. Buranı 20 dərəcə verib. Baxıram ki, yenə də bu radiusdur. Bu da radiusdur. Oturacağına bir şey bucaqla bərabər olduğunda bu da 20 olmalıdır. Bəs x nədir? X də bərabərdir 20 dərəcə üstə gəl 20 dərəcə. Niyə görə? Çünki bu üç bucaqda iki daxili bucağın cəmi ona qonşu olmayan xarici bucağa bərabərdir. Yəni 40 dərəcə olmuş olur. Doğru cavabım C variantı. Bura 40-dırsa, onda burada nədir? 40 dərəcədir. 13 nömrəli tapşırıq. Şəkilə əsasən alfanı tapın. Bura 4x, 6x, 3x və 2x verir. Demək, əvvəlcə biz gəlin x-i tapaq. Biz alfanı tapmaq üçün
Biz 6x'ına 2x'i cəmləyib 2'ye bölməliyik. Bu hazır olarak düzdürdü. Çıxarılışları çətin deyil, amma yadınızı saxlasanız yaxşı olar, çünki çox tətbiq olunur. 4x'dir. Mən axtarıram 4x'i. Əvvəlcə x'i tabaq görə nədir x? Biz buradakı hamısının cəmini, yəni 6x üstə gəl 3x üstə gəl 4x üstə gəl 2x'i nəyə bərabərləməliyik? 360 dərəcəyə. Çünki tam bucaq 360 dərəcədir. Burada olacaq 24 dərəcə. Demək x-i 24 dərəcə tapdımsa gətirəcəm 4-ü 24-ə vuracağam. Eləyəcək 96 dərəcə. Yəni doğru cavabım Y variantı. Dördüncü sual. Bura M, C, D, B, A, K. Burada N olsun. Demek A, N, B 50 dərəcə. C, M, D 30 dərəcə. Ha, özür istəyirəm, bu bizə əslində bu göğsü göstərir 50 dərəcə. Biz bura yaza bilmərik. Biz o vaxt oraya yazardık ki, mərkəzi olmuş olsun, mərkəzdən keçmiş olsun. Amma mərkəzdən keçmədiyinə görə yaza bilmərik. CMD 30 dərəcədir. İndi bizdən bu bucağı soruşur. Burada bir alfa deyil. Alfanı tapmaq üçün ne edəcəyik? Əvvəlcə gəlin buranı tapaq. Bu bucağı tapmağım üçün neyin əməliyəm? 30 dərəcənin üzərinə 50 dərəcə gələcəm. Böləcəm 2-yə. Hazır düstürdü 40 dərəcə. Bura 40 dərəcəsə qonşusu nədir? 140 dərəcə. Doğru cavabım C variantı. 15-ci sual. Demək, bizə deyir ki, bu B, C qeyd edək əvvəlcə. C, A, Y 40 dərəcədir. Yəni, buranı 40 dərəcə verib. C, N, Y'ni 120 dərəcə verib. Yəni, buranı 120 dərəcədir. Burada bir X deyək. Bizdən soruşur, baxın, bu X-i, yəni bu göğsə uyğun olan bucağı soruşur. Demek biz bunu necə taparıq? Bilirik ki, 40 dərəcə bərabərdir. 120 dərəcə çıxılsın X, bölünsün 2. Yəni, baxın, bu böyük göğsdən uyğun olan dərəcədən, yəni bu dərəcəni çıxardıb 2-yə böldükdə bu 40 dərəcəni almış olursunuz. 120 dərəcə çıxılsın X bərabərdir 80 dərəcəyə, X də bərabərdir 40 dərəcəyə. Doğru cavabım B variantı. Gəlin qaydasını da buradan yazaq ki, məsələn, bura alfa, bura M, burada N deyək. Yaza bilərik ki, alfa üçün M çıxılsın N. Burada A, C, K, L'də yazaq. Olsun belə. A, M, C göğsü çıxılsın K, N, L bölünsün 2. Sonra ikinci hansı düstur var? Məsəl üçün, alfanı soruşsa. Burada da deyək ki, B, M, C, K, L, M. K, N, T. İndi, alfanı tapmaq üçün burada isə ne inirsiniz? B, M, C göğsü üstə gəlinsin. K, N, T bölünsün 2. Yəni, burada da bu düsturdan. Cəmi 2 dənə düsturdur. Yəni, bu düsturun əslində çıxarılışları çətin deyil. Sadəcə olaraq bilsəniz yaxşı olar. Çünki çox istifadə olunur. Sonra 16 nömrəli tapışırıq. O, B, A, M. Burada C olsun. O çevrənin mərkəzi A, M, B isə 120 dərəcədir. Bura 120 dərəcəsi, yəni buranın 120 dərəcə olduğunu göstərir. Bizə A, C, B lazımdır. Biz bilirik ki, radius toxunana perpendikulyardır toxunma nöqtəsində. Toxunma nöqtəsində perpendikulyardırsa, onda bu 90-90 bura nə qalmış olur? 60 dərəcə. Çünki burada bir dörd bıcaq yaranır, baxın. Dörd bıcağın da daxili bıcaqların cəmi 360 olduğundan 90-90 bu 180 olur. Ona görə həmişə bu bıcaqla bu bıcağın cəmi
180 derece beraber olmuş olur. İndi tafta bucağına 60 derece doğru cevabım A variantı. 17. sual. Derece, 130 derece, yine eyni tapşırıqdandır. Bu 90 derece, bu 90 derece. Bu dəfə 90 derece olmasın size özleri verir. Ama biz bilirik ki, toxunma nöqtəsində radius perpendikulyardır. 30 derece, 130 derece burası, 180'ine tamamlamaq için bura ne yazmalıyıq? 50 derece. Doğru cevabım C variantı. 18 numaralı tapşırıq. Bir nöqtədən iki toxunan çəkilmişdir. Bura M yazılıb. A, B, C. Deyir ki, B, M, C, yəni bu göz 110 dərəcədir. Və B, A, C-ni soruşur yenə də. Burada alfa deyirəm. Baxın, bu mərkəzlə birləşdirirəm. Yəni, buranın 110 olduğunu verib əslində. Yenə də bura 90 derece, 90 derecedir. Çünki mərkəzdən çəkmişəmsə radiusdur bu və 90-90 olmuş olur. Onda alfa nədir? Alfanın 110 derecenin cəmi 180 dereceye beraber olmalıdır. Və burada nə alınacaq? 70 derece. Doğru cevabım B variantı. 19 nömrəli tapşırıq. Bura alfa. Burada 55 derece diye P, B, C. İndi bizden B, A, C'ni soruşur. Burada ne edə bilərik? Baxın, mən bu baxıram ki, 55 dereceni göstərir. Bu daxili bucağı da çəkilib 55 derece. Bunun mərkəzi bucağı mən tapa bilərim. Mərkəzi bucağı daxili bucağın iki qatıdır. Yəni bura 110 derece eləyəcək. Və mərkəzi olduğuna göre bu 90 derece ve bu da 90 olacak. Çünkü toxunma nöqtəsində radius nədir? Perpendikulyardır. 110 derece ise alfa nədir? Yenə də 70 derece olar. Doğru cevabım C variantı. 20 nömrəli tapşırıq. Toxunan çəkilmişdir və kəsən çəkilmişdir. X buranı verib ki bizə 120 dərəcədir. İndi AB toxunan olarsa X-i tapın. AB toxunandırsa bu həmişə burada işarə ilə deyirlər toxunma nöqtəsi olmuş olur. 120 dərəcəsi bura nədir? 60 dərəcədir qonşusu. Və bura 90 dərəcə olacaq toxunma nöqtəsində perpendikulyardır. X-i soruşursa 60-dırsa X nə olacaq? 30 dərəcə. Çünki demiş ki, düz bucaqlı üç bucaqda 90 dərəcə bir bucağı 90 olduğundan digər iki bucaq iti bucaqdır və onların cəmləri 90 dərəcə bərabər olmalıdır. 60-dırsa digəri 30 dərəcə olar. Doğru cavabım B variantı. 21-ci sual. Demek şekilde, şekilde evvelce şekili. Baxır ki bu nədir? Mərkəzdən keçib, kəsən və toxunan çəkilmişdir. Buranı X olarak qeyd edib, bizdən X-i soruşur. Bu X-i tapmağım üçün nə edə bilərəm? Baxın, mən bunu radiusu çəkirəm. Bilirəm ki, radius toxunma nöqtəsinə perpendikulyardır. Və burada nə yaranmış olur? Bərabər yanlı üç bucaq yaranır. Yəni bununla bu radius olduğundan bir-birinə bərabərdir. Bura x-sə, burada x-dir. Buranın da 45 dərəcə olduğunu bilirəm. Bəs bura nəyə bərabərdir? İki daxili bucağın cəmi ona qonşu olmayan xarici bucağa bərabərdir. Yəni 2x-a bərabərdir. Burada isə düz bucaqlı üç bucaqda 2x-la bərabər olmalıdır 45 dərəcə. X də bərabərdir 22,5 dərəcə. Yəni doğru cavabım E variantı. Baxın, burada bununla bunun cəmi nə olmalıdır? Bir-birlərinə bərabər, ümumiyyətlə o bucaqlar bir-birlərinə bərabər olmalıdır. Cəmlər də 90 dərəcə olmalıdır. Əgər düz bucaqda bir iti bucaq 45-dirsə, digər də 45-dir. Amma normalda iti bucaqların cəmləri 90 dərəcəyə bərabər olmalıdır.
Düzbucağı. 22. sual. M, B, K. Yine merkezden geçir. Buradan ad. K, M, B'ni. K, B, M'i 55 derece. Buranı 55 derece verip. Mənə A, B'nin toxunan olduğunu deyir ve B, M, A'nı soruşur. Yəni bu bıçağı məndən soruşur. Baxın, yenə də mən bunu çekirəm. Bura 90 dərəcədir. Bunu bilirəm. Bəs buranı tapa bilərəmmi? Bu 90-sa qonşusu da 90 olmalıdır. Bura bir alfa yazsam, burada alfadır. Mən normalde alfanı axtarıram. Çünki bu bıçağı axtarırdım. Ona da alfa demişəm onsuz. Onda alfa üstə gəl 55 dərəcəni 90 dərəcəyə bərabərləyirəm. Alfa bərabər nəyə? 35 dərəcə. Doğru cevabım B variantı. Niyə oldu 90 dərəcə? Çünki baxın, bu 90-dırsa, bu bütöv də 90 olmalıdır ona görə. Sonra keçək 23 nömrəli tapşırığa. Yenə toxunan ve kəsən çekilmiştir ve kəsənimiz nədir? Mərkəzdən keçir, diametr CB diametrdir. PA. PA toxunandır. OB'nin BP'ye beraber olduğunu verir. Burada beraber olduğunu biz bilirik. Yəni bu da eğirdi, bu da eğirdi, bu da eğirdi. Məndən AC onu soruşur. AC o. Yəni bu bıçağı məndən soruşur. Yine mən bunu bununla birləşdirirəm. Toxunma nöqtəsində bu 90 dərəcə olduğunu bilirəm. Və burada eğirdi. Çünki bu da nədir? Radiusdur, mərkəzdən çevirən hər hansısa nöqtəsini birləşdirən hissəsi nədir? Radius olmuş olur. Burada diqqətlə fikir versəz nə görə bilərsiniz? Bu düzbucaqlı üç bıçaqda bu iki eğirdi. Bu isə eğirdir. Yəni hipotenuzum iki eğirdi. Katetin biri isə eğirdir. Bu nə vaxt olmuş olur? 30-60 düzbucaqlı üç bıçağında. Onda bura 30 dərəcə, burada 60 dərəcə olmuş olacaq. Çünki 30 dərəcə bıçağın qarşısındakı katet hipotenuzun yarısı olmalıdır ona görə. İndi bu 30 dərəcədirsə, mənə bu alfa lazımdır. Bu alfadırsa bu da alfaydı. Və bu da nə olmuş olur? 2 alfa, bura 2 alfa olmuş olur. Yəni bu alfadırsa bu da alfadır. R, yəni burada həmişə bərabər yanlı üç bıçaqlar yaranır. Və 2 alfanın da cəmi ona qonşulmayan xarici bıçaq, yəni 60 dərəcəyə bərabərdir. Alfa da buradan bərabərdir 30 dərəcəyə. Və yaxud da belə də görə bilərsiniz ki, eyni göstə söykənirsə, başqa rəylə göstərəcəm. Baxın, fikir verirəm ki, bu alfa bıçağım hansı göstə söykəm. Baxın, bu göstə söykəm. Bəs bu bıçağı hansı göstə söykəm? Yenə də o göstə söykəm. Demək nədir? Bu 60-dırsa, bu daxilə çəkilmiş bıçaqdır. Alfa göstərilən yer isə daxilə çəkilmiş bıçaqdır. Mərkəzi bıçaq 60 dərəcə, digəri isə daxili bıçaqdır. Mərkəzi bıçağın yarısı da daxili bıçağı göstərir. 24-cü sual. Burada cevabımız ne oldu? C variantı. 24-cü sual. Çevrenin radiusunun mənə 6 olduğunu verib. AC onu verib 30 dərəcə. Məndən BP'ni soruşur. Baxın, bu məsafəni məndən soruşur. Bura bir x deyirəm. Baxıram ki, nə edə bilərəm burada. Baxın, bura 30 dərəcədirsə, mən bu radiusu çəksəm, burada nə olmuş olacaq? 60 dərəcə. Və bu da 90-dır toxunma nöqtəsində. İndi burada nə olur? 30 dərəcə olmuş olur. İndi, bu radiussa 6-dır bura. Radiusu 6 verir mənə. 30 dərəcə bucağın qarşısındakı katet nədir? Hipotenuzun yarısıdır. Yəni bura 12 olmalıdır və bura 6 olduğundan x-də nə olmuş olur? 6 olmuş olur. Doğru cavabım B variantı. 25-ci sual.
Bu merkezle birleştir. Bura ne alfa verir? Bura 35 derece. Bura 15 derece. Ve ben bunu da bilirim ki alfa böl 2 olmalıdır. Çünkü eyni göğüslere söykeniblər. Biri daxili bıçaqdır. Biri də mərkəzi. Bu mərkəzi bıçaqdır alfa yazılan. Bu isə daxili bıçaqdır. Demek bundan başka biz nə bilirik? Biz bilirik ki burada 35 derece üstə gəl 15 derece üstə gəl alfa bölünsün ki bərabər olmalıdır alfa. Buradan digər tərəfə keçirsə alfa bölü 2 bərabərdir 40-50 dərəcə. Alfa da bərabər nəyə? 100 dərəcə. 25-ci sualda doğru cavabım Y variantı. Bəs niyə görə biz belə yazdıq? Yəni bura alfa, bura beta, bu da gamma olsun, burada x olsun. Biz deyə bilərik ki x üçün alfa üstə gəl beta plus gammaya bərabərdir. Səbəb nədir buna? Baxın burada ben bunu uzatsam, iki daxili bıçağın cəmi ona qonşu olmayan xarici bıçağa bərabərdir. Və sonra bu mavi rənglərə elədiyim üç bıçağa baxsaq, yenə də burada iki daxili bıçağın cəmi, yəni alfa plus beta bir daxili bıçağıdır, digəri də qammadır. Ona qonşu olmayan xarici bıçağa bərabərdir, yəni x-a bərabərdir. Ona görə normal olaraq yazırıq ki, x-imiz bərabərdir alfa plus beta plus qamma. Yəni bu içərdəki bucaqların üçünün cəmi bu çöldəki x-a bərabər olmuş olur xaricindəki. 26-cı sual. O da çox istifadə olunan qaydalardandır. Əzbərə bilsəz yaxşıdır, amma çıxarılışı da çətin deyil gördüyünüz kimi. Bura 68 dərəcədir. A, B, C, D. Bizə nə soruşur? Deyir ki, D, O, S bıçağını tapın. Bizdən bu bıçağı soruşur. Baxıram ki, bu bıçaq hansı göğsə sökənib? Bu göğsə sökənib. Bura 68 dərəcədir. İndi 68 dərəcədirsə, bunun sökəndiyi göğsü göstərək. Bura nə olmuş olar? Bu, daxilə çəkilmiş bıçaq olduğundan mərkəzi bıçaq 2 vırasın 68 dərəcə, yəni 136 dərəcə olar. Diqqətlə baxırıq nəyə? Bu, bütövlükdə nədir? 180 dərəcədir. Demək, mən bura bir x yazsam, x ilə 136 dərəcənin cəmi olmalıdır 180 dərəcə. X bərabər nəyə? 44 dərəcə. Doğru cavabım B variantı. 27-ci sual. Radiusə bərabər olan vətərin uclarından radiusə bərabər olan vətər. Uclarından çevrəyə çəkilmiş toxunanlar arasındakı böyük bıçağı tapın. Baxın, elə bir ki, həmin bu uçları bu olsun, uçlarından toxunanlar çəkilir və toxunanlar arasında qalan böyük bıçaq var və bir də iti bıçaq var. Şəkildə indi tam aydın görünməsə də, baxın, bir bu bıçaq var, bir də bu bıçaq var. Mənə deyir ki, böyük bıçağı tapın. Baxaq görək, baxın bura, əgər bu radius, bu radius, bu radius olarsa, niyə radius yazdı? Çünki deyir ki, vətərin radiusa bərabərdir. Onda bura 60 dərəcə olar, çünki bərabər tərəfli üç bıçağındır. Bu 90 dərəcə olur toxunma nöqtəsində. Bu 60 dərəcə olanda bəs bura neçə qalmış olur? 120 dərəcə qalmış olur. Məndən də böyük bıçağı soruşurdu. Cavabımız 120 dərəcə B variant edir. Amma şəkildə düz tam görünmür oranın 120 dərəcə olmasının, amma qaydası belədir. Keçək 28 nömrəli tapşırığa. -27-ni yazdıq. 28. Çevrənin radiusu 3 olarsa 60 dərəcəli. Mərkəzli bucağın qarşısındakı vətəri tapın. 60 dərəcə olduğundan yenə bu 60-60. Yəni bərabər tərəfli olduğundan burada 3 olmuş olur. Doğru cavabın C variantı. 29 nömrəli tapşırıq.
Şəkli əvvəlcə çəkək. Baxın, vətər verilib. Və mərkəzdən bura hər hansısa bir xətt çəkilib və bu tərəfləri bərabər yarı bölmüş olub. Əgər mərkəzdən vətərə çəkdiyimiz xətt vətəri iki bərabər hissəyə bölübsə, onda bu perpendikulyar endirilib. Və yaxud da perpendikulyar endirilibsə, vətəri iki bərabər hissəyə bölməlidir. AB vətəri 6-dırsa, bura 3, bura 3 qalmış olur. Və bundan başqa AP-nin bərabər olduğunu verib, OP-ni də 3 verib, mənə buranı da 3 verib, mənə çevirən radiusunu soruşur. Bu perpendikulyar olduğundan mən bunu çəksəm, baxın, bundan bunu birləşdirsəm, radiusu normalda bu. Onda bu perpendikulyar olduğundan radius tapmaq üçün Pifaqor teoremini istifadə edə bilərəm. Və yaxud da ki, əzbərə bilə bilərsiniz ki, bərabər yanlı düzbucaqlı üçbucaqlı R nədir? 3 kök altda 2-dir. Əgər bu yol sizə çətin gəlirsə, Pifaqor teoremini tətbiq edəcəksiniz. Burada da əlavə olaraq yazıram ki, əgər A A'dırsa, bura olur A kök altda 2. Doğru cavabım B variantı. Otuz nömrəli tapışırıq. Bura 3, bura 2, bura 4, bura 2-dir. Vətərlərin kəsişməsinə aid olan bir test tapışırığıdır. Biz bilirik ki, vətərlər kəsişdikdə kəsişmə nöqtələrinə qədər 4 vurulsun 3 bərabər olmuş olur. X vurulsun 2. Buradan bundan buna aparsaq 2. X bərabərdir. 2 üçün 6 olmuş olar. Doğru cavabı A variantı. 31 nömrəli tapışırıq. Yenə də vətərlərin kəsişməsinə aid olan bir test tapışırıqdır. Burada yaza bilərik ki, 2 vurulsun x plus 2 bərabərdir 4 vurulsun x minus 1. 2x plus bunu bununla aparaq 2-yə geçsin. Qalsın x plus 2 bərabərdir 2x minus 2. X də bərabərdir nəyə? 4-də. X də 4-də. İndi bizdən nəyə soruşur? B, D-ni soruşur. B, D. B-də bərabərdir 2 plus x plus 2 yazıblar. Bu da eləcə 4 plus x. X-ın da 4 olduğundan olmuş olar nə? 8. Doğru cavabım B variantı. 32 nömrəli tapışırıq. Şəkildəki çevrədə D, C, A, B. Burada P olsun. 3, 11, x, 2 yazılıb. İndi x-ı tapmağım üçün mənə nə verilib? Yaza bilərik ki, 3 vurulsun 2 kəsəndir və bunun üçün də hazır olaraq biz bilirik ki, əlavə olaraq yazıram, BP vurulsun AP-yə bərabərdir, PC vurulsun PD-yə məsafəsinə. 3 vurulsun 11 plus 3 eləyəcək 14. Bərabərdir 2 vurulsun x plus 2. 2 ilə 14 aparsa 7, 3, 7, 21 bərabərdir x plus 2 isə x də bərabərdir 19-a. X istəyir, doğru cavabım A variantı. 33 nömrəli tapışırıq. Bura x, bura 5, bura 4, bura 3-dür. P, A, B, C, D. X-ı istəyir bizdən. Yenə eyni qayda ilə yaza bilərik ki, 4 vurulsun 4 plus 5, yəni 9. Bərabərdir 3 vurulsun 3 plus X. 4, 4-üm, bu içərisi 9 edəcək. 4, 9-um 36 bərabərdir. 3, 3-üm 9. Ya da belə yazaq hələ ki, niyə görə? Bundan bu qədər qalar burada 12. 12 bərabərdir 3 plus x-dirsə, x də bərabərdir 9-a. Burada da yenə x istirdi. Doğru cavabım B variantı. 34-cü test tapışırığı. Yenə şəkli çəkməyəcəm, çünki burada hazır olaraq x-i soruşur. 3 vurulsun 3 plus 5 məsafəsi bərabərdir x vurulsun x plus 10. 3-ün üstünə 5 gələrəm, 8, 8, 3, 8-im 24 bərabərdir. X vurulsun, x plus 10 deyək. X-ımız burada nə olmuş olar? Bunu diskriminantdan da gələ bilərsiniz. Baxın, bunu 2 vurulsun, 12 yazsam.
X'imiz burada ne olmuş olar? 2 olmuş olar. Eğer belə görməkdə çətin çəkirsinizsə, bizdən X istəyirdi, doğru cavabım D variantıdır. Çətin çəkirsinizsə, təbii ki də bunu vurub açacaqsınız. Yəni necə? X kvadrat plus 10X çıxsın 24 bərabərdir 0 kökləri. Hasili mənfi 24 cəmi mənfi 10 olan ədədlərdir 2, 12-dir. Və mənfi olan nədir? Budur. Mənfini götürə bilməri cavab X-in olmuş olur, 2 olmuş olur. 35 nömrəli tapşırıq. O, 2, 3, T. Burada P. Bizə P, T-ni tapmamızı istəyir. Toxunandırsa, toxunanın kvadratı, TP kvadratı bərabərdir. PA, yəni PA vurulsun bütünün uzunluğu. Baxın, bu yarım çıxır, amma siz bunu uzatmazsınız. Bura bir deyə K deyə, PK-ya vurmalısınız. İndi gətirək yazaq görək, nə verir bizə? Radiusu verib, bura 3 isə burada 3-dür. Yaza bilərəm ki, TP-nin kvadratı bərabərdir. 2 vurulsun, 3-ün üstünə 3, 6 eləyir, 6-ın üstünə 2 gəldikdə 8. TP bərabərdir nəyə? 4-ə. Müsbət mənfi 4 eləyir, amma bilirsiniz ki, məsafədən söhbət getdiyinə görə mənfiləri nəzərə almırıq. Doğru cavabı 4 olmuş olar. Yəni C variantı. 36 nömrəli tapşırıq. Yenə eyni tipli test tapşırığıdır. 12, 8. Bizdən R soruşur. Burada diqqətli olun ki, bura R verilsə belə, siz bunu tamamilə uzatmalısınız. Çünki yarımçıq için düsturu öyrənməmişsiniz. Bütöv olan için öyrənmişsiniz. Ona görə yazırsınız ki, toxunanın kvadratı, yəni toxunan analizi da budur. 12-nin kvadratı bərabər 8 vurulsun. 8 plus 2 R. Bu da yazsaq ki, 12-nin kvadratı 144. Bərabərdir. 8 vurulsun 8 plus 2 R. 8 ilə bunu aparsaq 18 bərabərdir 8 plus 2 R qalar. 10 bərabərdir 2 R isə R də bərabərdir nəyə? 5-ə. R-i 5 tapdıq. Bizdən də radiusunu soruşurdu. Doğru cavabım 36-da E variantı. 37 nömrəli tapşırıq. Toxunan və kəsən verilmişdir. BC-ni bizə verib 4, CD-ni verib bizə 12, AB-ni də bizdən soruşur. Toxunandır, toxunanın kvadratı bərabər 4 vurulsun bütünün uzunluğu, yəni BD-nin uzunluğuna. 4-ün üstünə 12 gəlirəm, eləyir nə? 16. X kvadrat bərabərdir 64 isə X də bərabərdir nəyə? 8. Doğru cavabım C variantı. 38 nömrəli tapşırıq. A, D, B, C. BD 4-dür. AD 3-dür. BC nədir? Sual X. Yenə toxunandır və kəsəndir. X-in kvadratı bərabərdir. 4 vurulsun, 4 üstə gəlsin. 3, yəni 7 birbaşa yazaq. X kvadrat bərabərdir. İndi kök çıxartmaq lazımdır. Gəlin heç belə yazmaya. Kök çıxarda x bərabər 4-dən kök 2 çıxır, 7-də kök altında qalmış olur. Nədən kök çıxardırsa onu kənarda yazırıq. Kök çıxmayanı təbii ki də kökün içində yazacaq. Doğru cavabın C variantı. 39 nömrəli tapşırıq. Çevrənin radiusu 10-dur. Mərkəzdən 8 cm məsafədə olan vətərin baxın, mərkəzindən 8 cm məsafədədir. Tutaq ki, buradan bura məsafə deyiriksə, perpendikulyar endirmək lazımdır, 8-dir. Radiusunda 10 olduğunu bilir. Radiusu da gəlin birləşdirək. Bizə deyir ki, həmin bu vətərin uzunluğunu tapın. Biz bayaqları dedik ki, hər hansı bir vətərə perpendikulyar endirmiş isə, onda vətəri 2 bərabər hissəyə bölür. İndi burada Pifaqor teoremi tətbiq edərək mən bu katetin uzunluğunu tapa bilərəm. Qırmızı rəngli rənglədiyimi. 8 10-dursa bura olacaq nə Pifaqor teoreminə görə 6. Bura 6-dırsa bura da 6-dır. Onda vətərim neçə olmuş olur? 12.
Yani bütünün uzunluğu 6 üstte gel 6, 12. Doğru cevabım E variantı. Nömrəli tapışırıq. Radius 2 cm olan çevrənin uzunluğunu tapın. Çevrəni çəkməyə ehtiyac yoxdur. Çevrənin uzunluğu L və yaxud da C hərfinə işarə oluna bilər. 2 pi yerə bərabərdir. 2 vırılsın, pi'nin qiyməti qalır. R-ın da nədir? 2-dir. Baxın, deyə bilərsiniz ki, pi'nin qiymətini bilirəm 3 götürür və yaxud da üstə 114 götürür. Əgər pi'ni sizə verməyibsə, elə olduğu kimi də saxlamalısınız. 4 pi doğru cavabım A variantı. 41 nömrəli tapışırıq. Radiusu 12 cm olan çevrənin uzunluğunu tapın. R-i yenə də 12 veribsə, uzunluğu sir L bərabərdir, 2 pi R-dir. Yeni kitablarda uzunluğu C hərfinə işarə ediblər. Yəni istəyirsiniz L-la işarə edin, istəyirsiniz C-la, yəni bu sizin öz seçiminizdir. Amma yeni kitablarda C-lə işarə olunduğundan siz C-lə yazsınız daha yaxşı olar. 2 pi R da 12 olduğundan olur nə? 24 pi. Yəni bu sadəcə olaraq adlandırmadır. Əsas məsələ düsturu doğru yazmağınızdır. Oldu 24 pi, doğru cavabım E variantı. 42 nömrəli tapışırıq. Uzunluğu 16 pi olan, yəni C bərabərdir 2 pi R bərabərdir 16 pi yazaq. Buradan R-i tapa bilərik. Hər tərəfi 2 pi-yə bölsəm 28 alaram. Çevrənin radiusunu tapın. R 8. Doğru cevabım C variantı. 43 nömrəli tapışırıq. Uzunluğu 8 pi olan çevrənin, yəni C bərabər 8 pi-dir və bu da bilirik ki, düstur 2 pi R-ə bərabərdir. Buradan yenə pi-ləri aparırıq. 2 ilə 8 gedir. R bərabərini alırıq. 4. Radius istir. Doğru cevabım B variantı. 44 nömrəli tapışırıq. Diametri 20-dir. Çevrənin uzunluğunu tapın. Diametr 20-dirsə, C bərabərdir 2 pi R düsturundan. 2 R-i birləşdirsə, D olmuş olacaq. Pi D düsturu da vardır. Pi D olduğundan, pi vırılsın, D-miz də 20-dir. Yəni 20 pi. 20-ni adətən qabaqda yazırlar. Yəni B bu şəkildə. C variantı. Ümumiyyətlə, cavablarda həmişə ədədi, bindən ədədi qarşıda yazırlar. Standart şəklə getirirlər. 45. Diametri 11 olan D 11-dirsə, çevrənin uzunluğu sizdir. L bərabərdir pi D bərabərdir. 11 vırılsın pi D. 11 vırılsın pi. Yəni doğru cavabın B variantı. 46 nömrəli tapışırıq. Çevrənin uzunluğu yenə yaza bilərəm ki 2 pi R-dir. Uzunluq düsturu 16 pi-yə bərabərdir. Bununla bunu aparsaq R bərabərdir 8 alarıq. Radiusu 8 tapdıq. Deyil, mərkəzdən keçən vətərin uzunluğunu tapın. Baxın, mərkəzdən keçən vətər diametrdir. Diametr də 2 R-ə bərabərdir. 2 vırılsın 8 bərabərdir 16. Gəlin göstərək. Baxın, vətər normaldır. Çevrənin hər hansı iki nöqtəsini birləşdirən hissəsidir. Amma bu vətərin mənim mərkəzdən keçsə, bu diametr olmuş olur. Bu radius olduğundan diametr 2 R-ə bərabərdir. 47 nömrəli tapışırıq. Katetləri 6-8 olan düz bıcaqlı üç bıcağın xaricdən çəkilmiş çevrənin radiusunu tapın. Xaricdən çəkilmiş çevrənin radiusu hipotenuzun yarısına bərabərdir. Səbəb nədir buna? Baxın, bunu xaricdən çevrə çəkməyə çalışacağım. Niyə görə belə olmuş olur? Çünki diqqətlə fikir verirsiniz nəyə? Bu açıq bıcaq olduğundan, belə deyil, bu 90 dərəcə olduğundan hansı göğsə söykənin bu göğsə qırmızı rənglə rəngləyirəm. Bu göğsə söykənin bu mərkəzi bıcağım nədir bəs? Bu da bu göğsə söykənin. Bura 90-dırsa mərkəzi bıcağım 180 dərəcə olmalıdır. Demək 180 dərəcədirsə hardan keçir? Diametr. 90 dərəcə söykənin bıcaq diametr. Diametrə söykənin bıcaq da 90 dərəcə deyə bilərik. İndi bizdən başqa nə soruşdur? Bu çevrənin hansı bucağı? Çevrənin uzunluğunu tapın. Xaricə çevrimi çevrənin uzunluğunu tapın. Biz radiusu tapmalıyıq. Radius dedik ki, nədir? Hipotenuzun yarısıdır. Hipotenuzumuz 6-8 isə katetlərimiz. Hipotenuzumuz olmuş olur 10. R də bərabərdir 5 olar.
R 5-dirsə uzunluğu necə taparam? R bərabərdir 2 pi R. Və yaxud da elə pi D düz duru da yaza bilərsiniz. Niyə görə? D-nin çünki 10 olduğunu bilirəm. Yəni, diametrim elə hipotenuzdur. Bərabərdir 10 pi. Doğru cavabı E variantı. 48 nömrəli tapşırıq. Radiusu 10 cm olan çevrənin 36 dərəcə mərkəzi bucağına uyğun olan qövsün uzunluğunu tapın. Baxın, bunun üçün düsturu necə yaza bilərsiniz? 2 pi r vurulsun, alfa bölünsün 360 dərəcə. Niyə görə belə oldu? Normalda 2 pi r düsturu 360 dərəcə üçündür. Bəs hər hansı bir bucaq üçün göstərsə, məsələn bu 36 dərəcəyə uyğun olan qövsün uzunluğu istəyir sizdən. Yəni bu qırmızı rəngli rənglədim hissənin uzunluğu. Bu hal-hazırda çevrənin hər hansı bir hissəsidir. Qövs ümumiyyətlə çevrənin hər hansı bir hissəsinə deyilir. Çevrənin bütünlüyündə uzunluğu 2 pi r olduğundan bu alfa 360-ın hansı hissəsini təşkil edirsə, uzunluq olaraq da o hissəsini təşkil etmiş olacaq qövs. Yəni 2 pi r-nın yerinə 10 yazıram, vurulsun 36 bölünsün 360 dərəcə. Bununla bu gedər 10 qalar, bu 10-la bu gedər qalar 2 pi. Doğru cavabı A variantı. 49 nömrəli tapşırıq. Radiusu 6 olan və çevrənin 240 dərəcəli mərkəzi bucağını. Yenə şəkli çəkməyəcəm, çünki baxın, lap şəkli çəkmiş olsam belə 240 dərəcə təxmini olsun. Baxın, buranı göstərir. Çünki böyük bir qövsü göstərir. Buna bu qövsə nə deyə bilərik? Major qövs deyə bilərik. Balaca qövsə minor qövs, böyük qövs isə major qövs deyirik. Bunun uzunluğunu soruşur məndən. L bərabərdir yenə 2 pi r vurulsun, 240 dərəcə bölünsün, 360 dərəcə yazacağım. Buradan 0-a silsə və hər tərəfi 12-yə bölsək, burada 2, burada 3 alarıq. Yaza bilərəm ki, 4 pi r bölünsün 3. R-i də gətirək yerinə yazaq. 4 pi vurulsun 6 böl 3. Bundan bu gedər 2. 2-ni də 4-ə vuraram 8 pi. Doğru cavabım D variantı. 50-ci sual. Radiusu 18 olan çevrədə 9-da 4 radianlıq qövsün uzunluğunu tapın. Nəyəcəyik? Elə 18-i vuracağıq 9-da 4-ə. Bərabərdir 2 4-üm 8. Doğru cavabım B. Radianı nəyəcəksiniz? Siz vuracaqsınız elə radiusa qövsün uzunluğunu tapmaq üçün.